Seyid nəslindən olan Cavad Mircavadov 1923-cü il yanvarın 19-da Bakıda dünyaya göz açıb. Abşeron torpağının Azərbaycan incəsənətinə bəxş etdiyi daha bir istedadlı rəssamlarından olan Cavad Mircavadov elə ilk rəsimlərini Fatmayı kəndində, Xəzərin sahilində yaradıb. O xatirələrində yazırdı: "Uşaqlıqdan məni heyrətə salan ilk təəssürat Fatmayda dəniz sahilində barmaqlarımla ağac, heyvan, adam şəkilləri çəkərdim. Dalğalar gəlib şəkilləri silərdi. Mən isə hər şeyə yenidən başlayardım." Cavad Mircavadov 1941-49-cu illərdə Bakı Rəssamlıq Məktəbində təhsil alır. Təəssüf ki, buradakı təhsil sistemi sənətkarlıq texnologiyası Sezan kimi dünya dühasını özünə ideal seçmiş bir gənc üçün yetərli deyildi, hətta darıxdırıcı idi. Cavad Mircavadov 1949-cu ildə Leninqrada gedir və Sovet ölkəsinin ən böyük və zəngin muzeyi olan Ermitajda fəhlə kimi işləməyə başlayır. Rəssam bu addımı saysız rəsm əsərləri və kolleksiyalarla tanış olmaq naminə atır. Ermitajın işçiləri bu qəribə rəssama nəhəng muzeyin hər bucağına daxil olmağa icazə verirlər. Beləliklə, rəssamın əsl institut illəri başlayır. Mircavadov burada ən çox sevdiyi, özünə kumir hesab etdiyi Paul Cézanne'ın və başqa dünya rəssamlarının əsərləri ilə tanış olur. Onlardan çox şeylər öyrənir. Ermitajda işlədiyi 5 il Cavad üçün əsl rəssamlıq məktəbi olur.